Gürcistan elinde bir toyda oldum. Orada bir rapper oğlan NATO. Biz tesadüf o hem aparıcıydı. Hem de baxdım ki toyun gedişatında mənim məsəl üçün pop mahnılarım var ki mən onları disko zamanı oxuyanda gördüm ki bu mənə qatıldı. Necə qatıldı? Mahnının musiqi yerlərində başladı rap deməyə. Çox mükəmməl alındı Salih xanım. Mən özüm şoka düşdüm. Dedi ne güzel, Oğlanda canlı o qədər sürpriz gözəl yarandı. istedad var idi. O qədər gözəl. Sonra özüm mənə Tanınmış biridir yoksa gençti orada da tanınmayan ifaçı? o hardasa bir neçə Türkiyədə yarışmalarda olub, müsabiqələrdə olub. Yəni çox bəyənilib. Mən tanımamışam əslində. Bir çox insanlar bilmirəm indi Mehdi tanıyır onu. müsabiqələri falan belə Ben o gedib. haqq hesabı Çox da eşitmişəm. gözəl. Bizim orada dostlarımız var. Doğrudan salamlayırlar. çox Sana bəyəndim. haber çatıp var. Amma özü mənə Sənin təklif toyda etdi Vüsayla xanım. O bir özünü, mən onun özünə həvalə etdim. Dedim sən necə istəyirsən, mənə uyğun belə bir şey hazırla. Baxaq bu cür də denəyək. İnanırsınız o elə bir gözəl bir şey hazırlayıb. Biz onu oxuduq, klipini çəkdik. Artıq Klip hazır. çox möhtəşəm alınıb. Bir 5 günə, 4 günə inşallah təqdim eləyəcəyik. Yəni bax bu tərzdə fərqli göründü. İndi inşallah o cür də fərqli olacaq. Mən elə də özümü gördüm ki, yəni bu da alınır da. Ne güzel.